Aprelin 9-unda Azərbaycan Prezidenti İlham Əliyevlə Rusiya Prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Məlumatı Kremlin mətbuat xidməti yayıb. Dövlət başçıları Azərbaycan-Ermənistan sərhəddinin delimitasiyası üzrə işlərə başlanmasını müzakirə ediblər. Prezident İlham Əliyev və Vladimir Putin Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üçtərəfli bəyanatların icrası vəziyyəti barədə fikir mübadiləsi aparıblar. Məlumata görə dövlət başçıları həmçinin Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin vasitəçiliyi ilə Azərbaycan prezidenti İlham Əliyev ilə Ermənistanın baş naziri Nikol Paşinyan arasında aprelin 6-sında Brüsseldə keçirilən görüşün nəticələrini müzakirə ediblər. Məhrus Salmanov, Müsabat TV.